Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış aktör, rejissor və senarist Rıza Rızayev həbs olunub. Bakı Apellyasiya Məhkəməsində Hakim Mirzəli Abbasovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxs cinayət məcəlləsinin 221.3-cü maddəsi ilə təqsirli bilinərək barəsində 2 il müddətinə azadlıqdan məhrum etmə cəzası çıxarıb. Oxu24.com xəbər verir ki, bunu APA-ya Rıza Rızayevin vəkili Salahəddin Cəfərov təsdiq edib. Qeyd edək ki, tanınmış aktör Tural Mirzəyev və Ülvi Quliyevin şikayətləri əsasında həbs edilib. Cinayət işi 2018-ci ildən davam edir və bugün zərər çəkənlərin birinci İnstansiya Məhkəməsinin qərarından verdikləri apellyasiyaya şikayətinə baxılıb.